Salam değerli dostlar, bu günlerim çok hoş bir gün oldu. Bugün biz vergi ve muhasebatlık zirvesi toplantısında olduk. Çok güzel bir toplantı keçdi ve ilk önce təşkilatçılara dərin minnətdarlığımı bildirirəm ki, belə gözəl bir təşkilatçılıq keçiriblər və çox gözəl mövzulara toxunuldu. Və burada olmağımdan çox şadam. Ümid edirəm ki, cəmiyyətimizə, yeni başlayan mühasiblərə və iş adamlarına fayda verəcək bir zirvə toplantısı oldu.